Salam hörmətli izləyicilər, bizim medianın bugünkü qonağı yazısı milletvekili Aqil Abbasdır. Aqil mənim, xoş gördük sizləri. Xoş gördük. Aqil mənim, istəyərdim belə ilk sualımı xeyir işdən başlayaq. Bu yaxınlarda müsahibələrinizin birində qeyd etmişsiniz ki, may ayının 16-sında İradə xanımla Ağdamda yenidən toy çaldıracaqsınız. Nə məqsəd daşıyır bu toy? 81-ci il may ayının 16-17-si Ağdamda mənim toyum var. Və toyda da heç musiqi olmuyor. Çünki həmən vaxt qapı bir qonşumuzda xalam uşağı rəhmətə getmişdi həmən axşam. Sakitcə də uşağı da bir yaşı ya yaşı apardılar dəfn edilir. Musiqi olmuyor toyumda. Və mən də dedim ki, yani Qarabağ adamaza dolunub, sındıraq bütün şeyləri. Yani ayın 16-17-si, yani bu il, 16-17-si, 40 ili tamam olur. Gedeceğim Ağdam'da bir toy eləyəcəm özümə. Yani hanımı da götürüp gedeceğim, bir toy eləyəcəm. Və Ağdam'da toylar başlasın. Bu mənada demişəm bunu. Ama Ağır Bey, özür istəyirəm, sözü kəsəm, operativ qərarcı hələ toylarla bağlı icazə vermiyor ki, sizin fikirləriniz var bundan bağlı. İndi onu deyəcəm də. İndi, əgər bu günləri, mən eləyəcəydim toyu, azda qalıb. Amma əgər bir günləri, hələ ki, operativ qərarcı, yani ümumiyyət hökumət, toyları icazə vermirsə, mənim gedib orada toy eləməyim düzgün deyil. Həmən vaxt səfərə gedəcəm o adamı. Amma gedib toy eləməyim. Özdə mənim fikrim nə idi? Toy deyildi. Orada həm də Ramazan qutarır. Orada bir 100 nəfəri bir süfrə açmaq, hərbiçilərimizə, polislərimizə, orada işdən Ağdamlı olar, kommunal təsərrüfat dərəsinin işçiləri də orada, abadlıq yaradanlar var, filanlar var. Anamanın işçiləri var, suğuda dostlarımdırlar. Bunlara bir süfrə açmaq. Bir süfrə açmaq, əslində bu da qeyradi bir şey yoxdur. Amma toy, musiqi də aparardım. Amma əgər bir günləri toya icazə verilmirsə, mən gedib onu eləyə bilmərəm axı. Mən əvvəla, deyək, heç deputat da deyiləm. Bir ziyalıyam, xalqından da, xalqın bir nümayəndəsi kimi. Toy qadağan. Ümumiyyətlə, qanun aliliyinə yanaşır. Qanunları tez-tez pozmaq kimi belə deyə xasiyyətiniz var mı? Yox, əvvəllər pozardım. Əlaf əvvəllər. Millətvəkil olmamışdan qabaq. Nə tər pozardım da? Məsələn, yol hərəkət qaydalarını pozardım. Yol hərəkət qaydalarını. Və mənə də həmişə deyək polislər hörmət edirdi. Amma indi ta onu da eləmirəm. Əvvəl heç maşın sürmürəm yol hərəkət qaydalarını pozam. Yəni, qanunları qorumaq lazım. Bəzən insan olar, bir çılğın hərəkət ola bilər, yəni, laf kimdənsə bir şillə də vura bilərsən, tutalım, vahisə edəyəndə. Ola bilər, bu səndən asıl olmuyor. Amma mən ona elə verəm, yaşım da keçib, filan da keçib. O yaşın adamı deyiləm. Nə qədər çılğın olsam da, o yaşın adamı deyiləm. Mən millət vəkilinizi qeyd edirəm. Ümumiyyətlə, bu yazısı olaraq, hamımız başa düşür ki, sizin həm yazısı, həm Ədalət Qəzisinin baş redaktoru olaraq... Baş redaktor deyilmə, Ədalət Qəzisinin təhsisi. Təhsisi olaraq işiniz həddini artıq çoxdur. Ümumiyyətlə, millət vəkilinə gəlmək ideyası necə olur? Bu sizin bir uşaqlıq arzunuz idi, yoxsa... Uşağın arzusu ola bilməz. Gəncin arzusu olar, yəni hansısa bir etapda. Sadəcə olaraq, mən gördüm, hazıram, getdim millət vəkilliyinə. Yani namizədliyimi verdim Qarabağdan. Namizəd. Mənim də Qarabağda sevənlər çoxdur. Həm əvvəla deyək biraz qohumbazlıq ilə. Mənim Azərbaycanın Bayat kəndində doğulmuşam. Orada elə təxminən 1000 seçicinin familiyası Abbas oldu. Bəlkə də çox. Və yaxud da ki qohumlar əlaqələri. Nə qədər belə 2-3 min elə qohumum var mənim o kəndlərdə. Eyni zamanda mənim o vaxt Azərbaycan Ağdamıdır. Eyni zamanda da mənim anam Ağdamlıdır. Kəndimizin arası 3-4 kilometrdir. Yəni mənim doğduğum kəndindən, anamgilin kəndindən arası. Yəni həm də Ağdam tərəfdə. Yəni qohum, bizdə də biraz olur da qohum pərəsi olur. Yəni, bu mənada getdim, verdim. Həm də məni doğrudan çox istəyir. Özünün tərifi olmasın, mən Qarabağda çox istəyir. Çünki mən həyatımı Qarabağa qoymuşum. 88-ci ildən savaş başlayanda, yəni hadisələr başlayandan, sonra da müharibə ki başladı. 94 ateşkəsə qədər mən səngərdə olmuşam. Əlimi avtomat alıb vuruşmamışam. Mən səngərdə əsgərin yanında olmuşam. Nə var silah, sürsat, ərzaq daşıyırdı mən əsgərlərə. Gecə, gündüz. Məni Bakıda tapmaq olmur. Dostlarımla köməkləşirdik və
əsgərlərin arasındaydı və gedib səngərdə o atılan bombanın mən də ölə bilərdim. Bəxtim gətirib ölməmişəm. Ya atılan bombanın biri mənə dəyər. Onunla bağlı növbəti suallarım olacaq. Mən sadəcə o sırf deputatla bağlı sizə suallarımı verməyə istəyirəm. Yəni deyirəm ki, bu mənada Qarabağda böyük bir Aqil Abbas fenomeni yaranmışdı ki, bu bütün əskər falan elə hara gedirdimsə o gəlirdi öpürdü ki, bəs mən yerdə yatanda gəldim, müalicəmə bunu elədi. Mən, o birisi deyir ki, bizə yun, corab, nə bilim, jaket gətirib paylayırdı, bizə ərzaq gətirib. Yəni, cəmaatın içində mənim biraz bu dərəcədə, həm də bir yağçı kimi. Bütün mən savaş başlayandan bəri mən sevgi yaza bilmirəm, mən nəsə bir yumorlu yazılar yazıram. O da Qarabağı tanıtmaq üçün, kalaretini tanıtmaq üçün. Amma mənim bütün yazılarım ondan bugünə qədər təxminən bir 10 kitab yazmışamsa, roman, povest yazmışamsa, hamısı Qarabağla bağlı olur. Qarabağın... Elə bax, bununla bağlı növbəti sual vermək istəyirəm ki, deputat olmaq sizə nəyi verib və nəyi alıb? Deputat olmaq məndən heç nə almayıb. Ola bilər, dəhsü, biraz vaxt ola bilər və biraz da əsab ola bilər. Yəni, deyirəm ki, çünki bəzən görürsən, seçirlərlə görürsən, elə iddialarda olurlar ki, ya özdə təkcə mənə müraciət edirəm, bilirsiniz, müəyyən deputatlar var parlamentdə. Onlar təkcə öz rayonları müraciət eləmir. Çünki televizirdə görürlər, nə onların haqqında verilişlər olur, tanırlar. Məsələn, Qərirə xanıma Azərbaycanın hər yerindən müraciət edirlər. Çünki üzdə olduğuna görə. Belə deputatlar var, yəni Qudrət Həsənquliyeva onun kimi, ya kiməsə də belə adamlar var. Yəni, mənə də müraciət, məsələn, mənə bu dəqiqə mesajları açsanız telefonumda Respublikanın bəlkə 10 rayonundan müraciət var. Və o cümlədən Bakıdan və filandan. Bu mənada görürsünüz ki, işlər biraz başqa yöndə gedir. Təkcə şeydən getmir, Qarabağdan getmir. Nə verdi deputat olmaq mənə? Sözümü ürəklə demək imkanı verir. Bir, sonra... Təbii ki, bir şöhrət gətirib, yadçılıqdan başqa deputatların da şöhrəti var. Necə deyirlər? Bilmirəm vallahi. Elə mənə əsas sözümü ürəkdən demək imkanı. Mən bilirsiniz, parlamentdə az danışan deputatlarım. Amma bir kəlmə bir söz danışanda aləm dəyər bilmirəm. Hakim mənim, üzr istəyirəm. Yeri düşmüşsən, oxucularımızdan biri sizə bununla bağlı bir sual yumalayıbdır. O sualı sizə oxumaq istəyirəm. Oxucumuz yazır ki, sizi uzun müddət izləyən biri kimi deyə bilərəm ki, bəzən çox cəsarətli çıxışlarınız var. Amma nə isə adama elə gəlir ki, sona kimi deyə bilmirsiniz həqiqətləri. Haradasa yarımsız saxlayırsınız. Heç vaxt sağlamıram. İndi ola bilər, o çox şey gözləyir. Mən insanların istəklərinin hamısını deyə bilmərəm axı. Yəni, o çox daha görür çıxır, daha çox nəsə gözləyir məndən. Amma mən həmişə nə var? Deyirəm, sözdə 10 dəqiqə vaxt eləsə, 3 dəqiqə yarım muhabbəs eləyir. Çünki sözümü deyirəm, 10 dəqiqə durub elə danışmaq və konkret sözümü deyirəm. Giriş vermərəm, böyür başım bəzəmərəm, nə bilmə nə, öyle ürəmdə nə var deyərəm. Və heç vaxtda çıxışımı yazmaram və yazıb oxumaram. Çünki mən yatıyam, mən ziyalıyam, nətər, yəni mən əvvəldən hazırlaşdım, sabah məclisindədir. Məclisin atmosferini görürəm və oradakı qoyulan məsələni görürəm. Dərhal da indi reaksiyam biraz sərt olur və fikrimi deyirəm və normal da qarşılanır. Amma xalq tərəfindən də, parlamentdə də normal qarşılanır. Gəlmək istəyirəm, çadırlarda Üzeyir Hacıbəyovlar doğulmur. Belə, çadırda Üzeyir Hacıbəyov doğula bilməz. Bu fikirləriniz sizlərdə qalır? Bəli, ən ağırlı mənim romanımdır. Amma nəzərə alsaq ki, elə çadırlarda doğulan gənclər Qarabağı geri aldı. Üzeyir Hacıbəyov başqa şeydir, Mübariz İbrahimov başqa şeydir, Fred Asif başqa şeydir, Allah verdi Bağırov başqa şeydir. Bildiniz mi? Yəni, nəyi demək istəyirəm mən? Çadırda Üzeyir Hacıbəyov doğula bilməz. Mən onu doludan üstünə sənsarəm. Çünki orada bütün o qaçqın insanların taleyini yazmışam. Evini yandırılan, eşi yandırılan, onların çəkdiyi əzabı əvvələ özüm çəkmişəm. Mənim nəslim də çöllərdədir də. Mənim də nəslim çöllərdədir. Mənim də evim yanıb. Mənim də əzizlərimin qəbri dağılıb filan. Yəni, bacım qardaşım da orada-burada. Yəni, qohum əqrəbə hamısı çöllərdə. Ana qohum əsasda, ata qohum Ağcabəddə. Yəni, bunları yaşamış adamım da.
Nədir məsələ də? İnsanın, məsələn, mən bunu yazanda mənə nöqsan tutmuşdular ki, Çingiz xan çadırda doğulub ya filan kəs. Deyirəm, Çingiz xan qaçıb gedib Yaponiyada doğulmamış deyil çadırda. Yəni nəsli, türlərin. Gəlib Moskvanı alıb orada çadır qurmuşdu, qızıl çadır, orada doğulurdu övladları. O ayrı çadırdı, zərzibanın içində. Bir də var ki, gəlib belə bir çadır düzəldiblər, hansı xarici ölkəyə, o cümlədən bizimkilər, gəlib orada çadır qurub. Və indi fikirləşin, bir çadırdır. Ha. Burada 6-7 nəfərlik bir ailə burada yaşayır. Belə, ər, arvad, uşaqlar filan. Burada nəyi qurub qoşmaq olar? Mənim həmən orada bir yer var, romanda bir yer var. Prezidentin önündə çıxış eləyəndə müəllim, o qaçqın müəllim, deyir ki, mən 6 ildir xanımımla yatmıram. Çünki 6 ildir qaçqındır. Evdə 4 uşaq var. Nətər yata bilər xanımının yanında? Nətər onu əzizləyə bilər? Ya xanımını əzizləyə bilər? Heç vaxtı da yoxdur. Yəni o və burada doğulan uşaqlar, bunlar palçığın içində, nəyin içində, məktəb. Heç bir gün belə bir cəmiyyətdə məktəblərimiz normal deyil. Ondakı çadır şəhərinin məktəbləri olar. Orada nə dərs vəsait olacaq, nə və gün görür, gözlür hava. Yardım gələcək və bu uşaq nə tərzəcək? Wunderkind ola bilər, ey insan ola bilər. Amma söhbət təkcə fərdlərdən getmir. Orada yetişən insanlardan gedir, gələcək olan insanlardan gedir. Bir dəfə Qarabağ bülbülləri Bakıda məşq eləyirdi. Murad Rızaev dəvət eləmişdi, mən gedirdim. Getdim ki, yarım zirzəmi təxminən bir 20 santimetr enində pəncərələr var yuxarıda və əsələm, işi oradan düşə bilər. Yarım zirzəmidə Qarabağ bülbülləri məşq edirdi. Mən də gəldim, çıxış elədim, yazdım. Falan ki, burada Qarabağ bülbülü yetişə bilər. Burada Qarabağ cülləti yetişə bilər. O şəraitdə nə tər bülbül ola bilərsən? Nə tər sənə Allah, sənə o hava yoxdursa, o su yoxdursa, o torpaq, ayağın altındakı o torpaq yoxdursa. Bilirsiniz, insan hər kəs doğulduğu torpağa oxşuyur, onun xarakterini götürür, suyuna oxşuyur, havasına oxşuyur, dağına oxşuyur, dumanına oxşuyur. Yəni, məsələn, Laçında, Kəlbəcərdə, Qubadlıda görürsün, nə qədər aşıq edir. O dağlar, onları, belə, elə mi? Görüb başqa bölgədə o cür olur mu? Amma Allah'a şükürlər olsun ki, artıq torpaqlarımız işğaldan azad olunub. Bəli, o... Mənim sizə bir aqsaqqal, belə deyək ki, bir sualım ondan ibarətdir ki, torpaqlarımız azad olunubdur. Bu günlərə tikinti quruculuq işləri gedir. Hə. Artıq belə deyək də, məcburi köçkünlərdən aparılan sorğular onu göstərir ki, böyük bir əksəriyyət geri qayıtmağa hazırdır. Bundan bağlı sizin də fikirləriniz olubdur. Ümumiyyətlə, Qarabağ məsələsinin həllindən sonra söhbət siyasi həllindən gedir. Hələ də bəzi daşlar yerinə oturmayıbdır. Bilirsiniz, birdən-birə bütün daşlar yerinə otura bilməz. Biz 30 il gözləyirdik ki, bir kəndimiz azad olunsun. Lələtəpə azad olunanda Azərbaycanda qol götürüb oynayan olmadı. Ham oynadı. Yaxud da ki, tərtərdə bir təpə, bir zirvə götürmüşdük, talış. Və qol götürüb ham oynadı. Və gör nəyə sevinir. Bir 10 belə 11 hektar nə idi torpağı da azad olunanda. Amma görürsən, nə tər sevgi gəlmişdi bizə. Və indi biz bütün Qarabağı azad eləmişik, elə mi? Görün, bu nə deməkdir də? Və təbii ki, müəyyən daşlar hələ oturmuyor. Hələ orada erməni var və hələ orada silahlı adamlar var. Hələ tam biz Dağlıq Qarabağdakı yaşayan ermənilər üzərində nəzarətimiz hələ yoxdur. Amma bu da davam, belə davam eləməyəcək axı. Əvvəl-axır ya bu nəzarət olmalı, olacaq. İndi müqavilələr var, iş var, iş gedir, filan gedir. Ya da onlar çıxıb gedəcək, ya bizə qanunlara tabi olacaqlar, konstitusiyamızı qəbul edəcəklər, vətəndaşlığımızı qəbul edəcəklər və adam olmasalar da adam kimi yaşamağı qəbul edəcəklər, buyursunlar, yaşasınlar. Biz deyirik ki, biz yəni Ermənistan kimi deyirik ki, əhalisinin 99% ermənidir. Heç Rus da yoxdur, Rus orada bilsin kimdir, əsgər. Vəssalam, o Ermənistanda Rus da yaşamır. Biraz da Yezidi Kürtlər yaşayır. Əslində, onlara mən Kürt demirəm. Kürt böyük bir xalqdır, gözəl bir xalqdır. Hər cür. Onlar təmiz başqa bir dinə qulluq eləyəm, şeytana qulluq eləyəm. Bir də biraz bunlar yaşayır. Və salam, şüt, tamam.
Amma Azərbaycanda nə qədər xalq yaşayır və rahat yaşayır. Mən ağlama gedəndə bir evinizə baxdınızmı? Vəziyyət necədir? Getməmişdən qabaq üzr istəyirəm. Müsahibələrinizin birində demişdiniz, heç dövlətin mənə dəstəyə lazım deyil. Mən özüm də gedib öz evimi tikəcəm. Qohumlarım, dost tanışlarımı da çağırıram. İndi vəziyyət necədir? Necə dəyişir? Deyim, həmən fikrim. Əvvəla həmi hərbiçilər, həmi axtaranlar. Orada kim vardı? Çaşdı qaldı. İstinad nöqtəsi yoxdur ağdanda ki. Bir məsciddir. Məscid hər yerin istinad nöqtəsini verə bilməz. İstinad nöqtəsi yoxdur ki, kimsə getsin evini tapsın. Kimsə getsin yurdunu tapsın. Amma hamı çaşdı qaldı. Hamı çaşdı qaldı. Mən belə bir fikir demişdim televiziyada ki, ictimai televiziyada demişdim ki, bəs o övladlarım soruşur ki, ata gedib evinizi tapa biləsən. Dedim ki, it iyiliyib yəsin tapır ha bu. Mən də iyiliyib gedib evimizi tapacağım, narahat olmuyor. Və mənlə məni müşahidə edən çaşdılar qaldılar ki, mən qrupa ilə getməmişdim. Mən tək getmişdim. Yəni və Elbrus Abbasov falan bir getmiş. Və sonra qrupa gəldi. Yəni bu səfirlər gəldi, atəşçilər, nə bilim kimlər gəldi. Hikmət müəllimdən gəldi. Mən deməli demişdim birinci imarəti ziyarət edəcəm, Pənah xanın məzarını ziyarət edəcəm. Sonra əzizlərim yatan qara ağacını ziyarət edəcəm və bir də gedirəcəm evimizə. Mən də birinci elə getdim imarətə falan, sonra da birbaşa getdim evimizə. Hamı çaşdı qaldı, belə mənim bu cür, birbaşa da gedirəm belə, dedim, getdim çıxdım evimizə. Getdim çıxdım həyətimizə, həyətə girmədim. İcazə vermədilər ki, həyət minalanmış olar. Nəyəsə bir, hansısa bir tikilidən bir iz var mı? Yox, bir yarım metr, şəkilləri var məndə, bir yarım metr nəsə qalıb. Barımızın bir tərəfi qalıb, bir tərəfi dağılıb, tutalım. Hansı hisslər keçirdiniz? Deyim də nəyiz keçirdim, amma bilirdim də, bilirsən, qəfil mənə aparsalar kimsə adamdır. Amma mən bilirdim, bax, mən 100 dəfə həmən o ağdamın dağıdılmış şəkillərinə dalət qədimdə çap edirəm. Ən azından öz ayağızdan torpağa basanda, yaxınlaşır. Amma belədir ki, mən ağdama girəndə birinci oğluma zəng elədim. Oğlum, balaca oğlum. Ki, bəs, girdim ağdama. Dedim, danışa bilmədim, telefonu söndürdüm. Gördüm ki, danışa bilmirəm, həyəcanlı. Həyətimizə də girəndə, evimizə, yəni, oraya da, xanımma telefonu açdım ki, həyətimiz deyəm və yenə telefonu bağladım. Çünki danışmaq mümkün deyildi. O, nə bilim, nə istəyir. Amma deyim ki, oturdum, şəxsiyə, vaxsiyə deyirdim, bilirəm də nə var, nə yox. Niyə? Və fikrimi də tamamlayım. Mən ümumiyyətcə demişəm ki, Ağdamı indi dikəcəklər, elə mi? Gözəl binalar falan. Amma Ağdamın öz arxitekturası olur, öz şəhər mədəniyyəti olur. Bunu dağıtmaq olmaz. Bizə ikinci Sumqayıt lazım deyil. Mən bundan Sumqayıt aşağılamı, Sumqayıt təzə şəhərdə elə dikirəm. Yəni, Sumqayıt kimirik ki? Biz Ağdamı tikirik, biz Şuşanı tikirik, biz Füzulini tikirik, yəni Kəlbəcəri tikirik. Və orada təbii ki, yeni binalar ola bilər, yeni layihələr. Amma da mən də müraciət eləmişəm Ağdamlara, imkanlı Ağdamlara. Nə qədər adam adı saya bilərəm ki, öz evini tikə bilər. Ona imkanı var, hətta qonşusuna əl uzada bilər. Mən deyirəm, mən öz evimizi tikəcəm, mən niyə hökumətə yük olum? Mən və yaxud mənim kimi insanlar, imkanı olan adamlar niyə hökumətə yük olsunlar ki? Qoy hökumət baxçasını dizsin, məktəbin dizsin, qazın çəksin, işin çəksin, suyun çəksin, klubun dizsin, nə bilim, minustun dizsin, otelin dizsin, nə? Oteli də hökumət dizsin. İş adamları gedir dizsin oteli. Yəni siz fikirləşirsiniz ki, qiymətlənmə daha çoxdur. Bəli, və sonra əgər adam yerində qalmış olsaydı, günləri Azərbaycan dövlət büdcəsi 25 milyard manatdır mı? Ağdam ya Füzuli, əsas bu iki rayonu deyirəm, yerində qalmış olsaydı, indi 40 milyard dollardır bizim büdcəmiz. Kənd təsərrüfatı hesabına mı? İndi yenəcən, hərəsi bir 7-8 milyard bu dövlət büdcəsinə pul oturtmuşdur. Böyük sənaye şəhərləri idi, böyük təsərrüfat rayonları idilər. Bildin? Təhsil Ağdamın bir ildə üzümdən qazanacağı pul 500 milyon manat getirir. Ay, mən sizə növbəti sualım bir millət vəkili kimi yönləndirmək istəyirəm. Son dövrlər ölkədə antikorrupsiya əməliyyatları aparılır. Bir millət vəkili kimi necə fikirləşirsiniz? Bu hansı sahədə daha da genişləndirilməlidir? Ümumiyyətlə, bu korrupsiyanın axırına necə çıxa bilərik? Və yaxud da belə deyək də tutulan icra başçıları var, nazir müavinləri var.
Bunlar bununla bağlı fikirleriniz, münazirə də var. Fikirləriniz nədir bundan? Yox, bilirsiniz. Yani deyim ki, korrupsiya dünyanın hər yerində var. Hər yerində var. Bizimki biraz fərqlidir. Mübarizə aparılır, özdə son zamanlarda öl. Bir 15 ildir bu mübarizə gedir. Bilirsiniz ki, 2005-ci ildə bu mübarizə gedir. Amma indi bir qədər də genişlənibdir. Çünki həm başımız qarışmışdı ordunu düzəltməyə, iqtisadiyyatı qaldırmağa, müharibəyə hazırlaşmağa. Görün, nə qədər bizim Azərbaycan dövlətinin problemi vardı. Bir tərəfdən də, yəni bu tərəflərə də, bütün gücünü bu tərəflərə qoymuşdu. İndi də Allah'a şükür, müharibəni başa vurmuşuq filan qələbə ilə. İndi ölkədəki müəyyən o kadr islahatı gedir, kadr islahatı çox güclü məsələdir, qiymətli məsələdir ki, gənc nəsilə meydan verilsin. Ta amma o demək deyil ki, elə gənclərin namusunu qoyaq nazir. Heç... Yani son təbibdə olan həbslər buna bir nümunə idi. Təbibdə də olur, başqa yerdə də olur. Yəni, ağıllı gənclər yetişir, oxumuş gənclər yetişir. Və onlara bir meydan vermək lazımdır. Amma sizə bir qəribə fakt deyəcəm. Görüm, verəcəksiniz yoxsa yox. Mütləq. İsmət Qayıbov prokuror olanda gənc cavan oğlan idi. Rəhmət. O, keçmiş nə qədər tanınmış, təqaüddə olan prokurorlar vardı ha. Onların hamısını gətirdi prokurorluğa məsləhətçi kimi. Naaş verdi, kabinet də verdi. Və yəni bu gənclərə üstündə gözümüz olsun. Bunların çətinə düşəndə sizin yanınıza məsləhətə gəlsinlər. Bilirsiniz nə demək? Yəni gəncləri gətirirsənsə bir ağsaqqal da bir yəni bir təcrübəli olan adam da gəlib orada ona məsləhətçi olmalıdır. Məsələn ən pis nədir? Yeni nazir qoyurlar, bax. Bilərsiniz, bunu yeni nazir qoyurlar. Gəlir, 30 ildir bu sistemini işləyən təcrübəli adamları çıxardır. 30 ildir tutalım, kətəzində işləyir, ya sosial işləyir, hada işləyir. Təcrübəli adamları çıxardır. Yerinə cavan kadrları qoyur, iş bilmirlər ki, bunlar buna nəyə gəlir. Bunlar, ümumiyyətcə bu nazirliyi nədən ödər? Və o elə də olmaz axı. O insanın, məsələn, əvvəlki nazir deyib, belişdə belişdir. Sən denən belişdə belişdir. Sən dur nəzarət elə ki, o səhv yola getməz. Amma o demək deyil ki, bütün hansısa nazirlikdə hamı dələduzda, hamı korrupsiyadadır, hamı rüşvət, hamı cənaha. Elə bir şey ola bilməz axı. Bu mümkün deyil. Və bu mənada da belə şeylərə biraz diqqət verilməlidir. Və qaldı, korrupsiya qarşı mübarizə gedəcək. Ən pis birisi nədir? Bugünlərdə o Alim Paşa tutublar. Şəmkin İcra Qaçı. 2 ildir bu əməliyyatlar gedir, eləmi? Və insanlar göz çıxmış qardaşlardan öyrənmirlər. Qardaşım, 2 ildir bu əməliyyatlar gedir, görürsünüz ki, nədir? Sən hələ bunu davam edirsən. Hələ də davam edirsən. Bax, elə buradan belə deyək də, çoxdan işləyən məmurlar var, neçə illərdə oturublar, icra başçıları var. Onlara hansı çağırış eləyərdiniz? Yox, mən təklif verməyə və çağırış eləməyə xoşum. Amma hər halda mən bilirəm ki, böyük əksəriyyət təmiz, necə deyərlər, şəffaflığa gedib, müəyyən məsələlər ortadan qalxıb, tanıdığım icra başçılar da var, nazir də. Yəni ki, artıq zamanla ayaqlaşmağa çalışırlar. Zamanla ayaqlaşmağa çalışırlar. Sizin özünüzün çörəyiniz hardan çıxır? Bu da qədim, mənim çörəyim oradan çıxır. Mən 3000 maaşla biri, bizim maaşım 1750 maaş. Yəni deputat maaşını gəlir. Bəli. Və bir o qədər də nə deyirlər o alma təzminat deyirlər, nə deyirlər bilmirəm onu. Bir o qədər də yəni bu rayona gedirin ezamiyyə xərcləri. Ezamiyyə və s. 3400 manata qədər mən maaş alıram. Eləmi? Bir 600 manat xanımım alır. Eləmi? 900 manata qədər bir oğlum alır, 800 manata qədər də bir oğlum alır. Və pul heç fağırama çatmaz. Eləmi? Bu evə bu qədər pul gəlir, elə mi? Sən balanslaşdırmalısan, hətta mən əl açıq adamam. Bu dəqiqə çölə çıxanda görərsiniz ki, burada 2 nəfər oturub gözləyir, mən onlara nəsə bir yardım edim. Yəni çörəyim bir, oradan çıxır, elə mi? İkinci, insanın, məsələn, mənim insan pulu nəyə xərcləyir? Ev tikməyə filana, düzdür mü? Məsələn, mənə Məmməd Arazdan ev qalıb, elə? Da mənim bir çıxacağım olmuyor.
Maşın da qalıb mənə məmnadır. Düz sonra özüm maşını almışam, pulları almışam deyə. Mən haram çörək yeməmişəm. Mən uşaq vaxtı ona haram demək olarsa yemişəm. Uşaq vaxtı haram demək olarsa. Sovet hökuməti idi. Hamı kimi mənim atomda hamı nətər idi, eləşdirdi. Savxoz direktor idi, dövlətdən də çırpışdırırdı, nə bilmədən. İndi bunu trollar başlayır, şey eləmir. Sovet hökuməti hamı nətər idi, mənim də atam onlardan biri idi. Yəni çox imkanlı ailədə yaşamışam. Bakıda oxuyanda da, filan da oxuyanda da. Yəni quru yurtdan çıxmamışam. Şöbə müdür işləmişəm. Çox gülməli olsa bir söz deyim sizə. Çoxlu o təsərrüfat adamlarının deməli kolxoz sədrləri, amma çox da yəni bizim qəzetlə işləyir, dostumuz filan münasibət vardı. Sonra indi kolxozlar da olan çoxu övladları məsələn, fermer təsərrüfatları. Mənə çox varlarından ət göndərirlər, nə bilim, pendir göndərirlər. Çox da adi bir şeydir, pay qoyarlar. Hətta bunu parlamentdə də bir dəfə dedim ki, dedim indi, axı dedilər 50 manatdan artıq deputata heç kimə hədiyyə verərməz. Mən də dedim, yaxşı, mənə bir 100 manatlıq bir qoyun qoyub maşınıma Ağcabədidə. İndi onun yarısını gətirib parlamentə verəcək. Bu nə payda da, yəni deyim ki, və mən də həm də imam övladı da deyiləm. Nə də Allahın vasitəsi oldu. Bu cəmiyyətin bir nümayəndəsi. Ayman, bax, budur bir neçə gündür biz sizinlə müsahibə eləmək üçün vaxt axtarırıq. Qrafiniz çox gərgindir, iş qrafiniz. Bu günə qismət oldu. Ev, ailə necə çatdıra bilirsiniz? Vaxt eləyib, rədiyyətini? Yəni, uşaqlarla bağlı istəyərim ki, uşaqlarınızdan bir valideyn kimi razısınız mı? Mən ailəmə çox bağlı adamım. Deyim olar ki, bax, buradan üçdə işimi qutaran kimi çıxı gedirəm evə. Atamın bir xəstə, əvvəllər cavan vaxtı elə döyüldü. Atamın bir xəstəti vardı mənim. O mənə biraz qocalandan sonra keçib. Atam səhər saat 9 dişə gedərdi. Özəl təsərrüfat rəhbəri. O vaxt təsərrüfat rəhbəri saat 6-da getməli idi. Gecə saat 2-də qayıdırdı evə. Çünki xüsusən o məsul vaxtı 2-də qayıdırdı. Atam saat 9-da iş dolardı. 6-da ev dolardı. 6-da. Hamıda təsərrüfat falan heç vaxt saat 11-də 12-də büronun iclası olurdu. Bəzən 1-də olurdu. Büronun iclası rayonunda. Bütün təsərrüfat rəhbərləri atam getmirdi o iclası. Deyirdik ki, 6-da iş vaxtı bitir. Mənim ailəm var və 8 uşağım var, mən bunlarla da məşğul olmalıyım. Getmirdi. Hətta buna görə atam bir dəfə şey oldu, Haçarı da Peçatı da verdi birinci katibin sürücünə, kapar ver katibinizə. Mən işləmək istəmirəm. Mən ailəm var. Yəni atamın da o belə bir xəstiyyət oldu. Sonra da atama dillənmirdilər ki, da bu belə örgənibdə biraz ərk önlüyü eləyir. Və bir də ikinci bir faktir. Yay ayında heç bir təsərrüfat rəhbərini nə deyirlər, məzuniyyətə buraxmazdılar. Heç bir təsərrüfat rəhbəri. Çünki məsul şey var. May ayında atam həmişə bizi götürürdü, belə yay ayındadır, bizi götürürdü, düz o bir aylıq məzuniyyətini də götürürdü, gedirdi, otururdu, istusudu. Kəlbəcərdə oturardı orada. Biz əvvəl, biz iki aya gedirdi. Əvvəl bir ay gəlib gedirdi Şənbədə bazı. Sonra onu məzuniyyətini götürüb gəlib otururdu dağda bizimlə. Ailəsinə, ailəsinə. Mən o qədər bu aləmə, yəni onun kimi yana bilməmişəm. Həmin müharibə qoymayıb. Müharibə, dedim sizə, mən 88-dən 94-cü ilə qədər Qarabağda olmuşam. 6 il mən ailəmi istədiyim kimi, amma oğlanlarımı da aparırım, o da var. Özümlə gedəndə uşaqlarımı aparırım. İradə xanım, necə tez-tez hesabat verirsiniz? İşinizlə bağlı? Bu, mənim işim olsun deyil, həmişə hesabatdır da, yəni görülən işdir. Amma da yox, gedim, nə hesabat verəcəm? Müəyyən indi, yəni biz bir-birimizi anlayan adamlar, biz bir-birimizi başa düşən adamlara. Bizim söhbətimiz nəticə bir şeyin üstündə olur. Bizim söhbətimiz olar, hansısa bir əsərin mübahisəsi ola bilər, bir filmin mübahisəsi ola bilər, bir musiqinin mübahisəsi ola bilər. Məsələn, mənim sevdiyim sənətkarları xanım sevməyə bilər, yaxud da onun bəhbəhlə dediyini mən qəbul eləməyə bilərəm. Biraz aramızda bu ayrı nə ola biləcək? Mən hamı sizi bir dəli dolu adam kimi tanıyır. Amma sizin harasa bir zəif cəhətləriniz, xarakteriniz varmı? Görünməyən, belə deyək, baxıcılar üçün, oxucular üçün. Yox, bilirsiniz, mən atamın bir sözü, mənə çox üstündə haqqı var.
Atam bir sözü var. Deyir ki, oğul, heç vaxt dertli görünmə. Dərdini də kiməsə demə. Kədərli görünərsən, düşmənlər sevinər, dost dilxor ola, gücü çatmaz səni. Sən həmişə belə şən ol, qoy düşmən dilxor olsun, dostlar da sevinsin ki, belə. Yəni, insanın hər bir problem, mən heç o problemi danışan deyiləm, onu sifətimdə göstərən deyiləm və həmişə də belə, o dəli dolluq da, yəni ki, indi ta yaş keçib dəli dolluq, cavanlıqda da biraz başqa cür olmuşam, davakar da olmuşam, dəli dolluq da eləmişəm. Amma zəif cəhətim nədir? Məsələn, adi bir hadisədən kövrəli bağlaya bilir. Çox adi bir şeydən də. Məsələn, başqası üçün o dərəcədə deyil. Məsələn, Rəmiş Rəhmətə gidin ağladınız. Bəli? Rəmiş Rəhmətə gidin ağladınız. Bu, Rəmiş Rəhmətə gidin də ağlamamışam. Ağlamamışam. Mən bircə anamla qardaşım, atam öləndə də ağlamamışam. Bircə kişiyimdir, həngi-həngi ağlayıbdır. Amma anamla qardaşım cavan ölüb, onda biraz olub dəyək. Ağlamam. Rəmişdi, ölməlidir də, 76 yaşı vardı. Çox böyük təsir eləyib mənə. Sarsılmışam Rəmişin ölüb. Amma deyim ki, şahsiyyə döyüm, ağlamışam, yox. Sonra Rəmişə qula azmışam, kövrəlim ağlamışam, başqa şeydir. Yəni onun ölümünə yox, barmaqlarına ağlamışam. Bildim, insanın bir olar da. Amma Qədri komada görəndə çıxıb çöldə höngürüb ağlamış Rüstəmovu. İstanbulda gedib komada görəndə ki, tab Qədri yoxdur, çıxıb çöldə höngürüb ağlamışamı belə. Hönkür-hönkür ağlamışam. Çünki mən istəmirəm Qədiri, o cür görmək istəmirdim. Yəni belə, köhrək adamım. Məsələn, adı bir, deyək, bir şəhid balası göstərlər, şəkili görəndə ağlayıram. Bir şəhid şəkili görəndə ağlayıram. Özdə bu, indi o 3000-ə qədər şəhid vermişik. Elə bil, Allah onları bir-bir əli ilə götürüb. Deyir, Allahlar tərəfindən sevilənlər cavan ölürlər. Hamısın nə nuru, nə gözəl, nə boy buxun, ilahi. Gör Azərbaycanda nə qədər oğlanlar var, elə qazilərimiz də. Elə siz də oğlanlardan birisiniz, bununla bağlı növbəti sual vermək istəyirəm. 89-90-cı illərdə qoy məni gülələsinlər ifadəsi sizə məxsusdur. Bu cəsarət sizlərlə də qalıbmı? Qolum nə qalmıb ki? Aprel döyüşlərində Səngərdəydim. Aprel döyüşü, ayın ikisi, ayın biri mənim ad günümdür. Getmişdim. Şamaxıya, o iki xanımımın özüm, mən az günü keçirdim və ikisində hadisə başladı və ilk şəhid oldu Şamaxıdan bir heykəltaraş oğlan. Şamaxın icrabatçısı mənə zəng elədi ki, Ağıl müəllim, bəs bunun dəfnidir. Mən hazırlaşırdım Ağdama getmədi, geri qayıtma. Bunun dəfnidir həmin şəhidin, siz də dəfnə gələrsiniz. Dedim, elə mən Şamaxıdıyam, dururam gəlinəm. Gəldim, getdik, dəfn elədik həmən o şəhidi, vallaha. Heykəl taraş oldu, rəssam. Qayıtdım, gəldim Bakıya, xanımı qoydum Bakıya, düz bir başa aldım. Düz ağdım. Çünki mən orada cəmaatın içində olmalıydım. Əskər məni görməliydi. Cəmaat görməliydi ki, mən onlar... Yəni, məsələn, mən... bizim bir evimiz ana tərəfdən də, yəni nənəmcilin evi deyək. Bir evimizlə Evoğlu kəndindədir. Ermənilərin Səngəri ilə 7-800 metr məsafəsi var. Elə birinci qıratda düşəndə, bina atanda düşəndə elə bizim dəyətə düşmüşdü yəni. Həmən o həyətə də düşüb dağıtmışdı. Yəni orada insanları görsünlər ki, mən buradayam. Və heç nədən də onda cəsarətli olur. Deyir, bu durub Bakıdan gəlib bura, Səngərə gedirsə, əsgər yanına gedirsə, göydən bomba tökülür, oturub burada çay içirsə. Allahım haqqı, göydən bomba tökülürdü, mən oturmuşdum çayxanada çay içirdim dostlarımla. Deyirdim, hamıda boğurdu. İnsanları o vaxt apreldə arvad uşağı dövlət, hökumət yanı kətlərdən çıxartmışdı, o Ağzəbədə tərəfə çıxartmışdı. Mən? Çıxartmışdı. Amma ta ki, yəni ki, burada, bilirsən o güllə sənə dəyəcəksə dəyəcək. Gəlib küsədə də dəyəcək, maşın vuracaq. Yəni, o talihin yazdığı bir şeydir. Bu şeydə başlayanda, nədir, müharibə, 44 günü müharibə başlayanda da mən 3 dəfə öz də bizə tövsiyə eləmişdilər ki, deputatlar şəhərdən çıxmasın, cəhbə xəttini, o tərəf gedin. Mən onu qapalı iclasda dedim. Dedim ki, mən gedirəm və gedəcəm də. Çünki sabah müharibə qutardı. Mən kəndə gedəndə o kətdəki deyəcək ki, adam,
kətlərə gedəndə ki, mənim oğlum şəhid olanda harda idi Naqil ablası? Evim dağılanda harda idi Naqil ablası? Mən burada susuz qalanda harda idi Naqil ablası? Ha? İndi nəyə gəlmisən atıla-atıla? Onu görür, mən orada idim. Xəstəxanalar gəzirdim, şəhid, ailələrin şəhid dəfnlərində iştirak edirdim, səngərə gedirdim. Yəni nə imkanım varsa, mən orada keçirmişəm. O 44 gün müharibənin elə bir 16-17 gününü orada özdə təkcə Füzulidə, Ağdamda, Ağcabədə yox. Mənim ata doğulduğum kəndi də bir 300 mərmi düşmüşdü. Bizim devlər dağılmışdı. Eyni zamanda eyni zamanda Tərtərin kətlərinə getmişəm. Göydən bomba töküldü, mən Tərtərdə idim. Tərtər şəhərində idim, getmişdim orada. İcrabatçı ilə görüşdüm. Oranın nəbi komandirlərlə görüşdüm, cəmaatla görüşdüm. Ki bu nə tör yana? Tərtər də mənimdir, özdə kolanımdır. Tərtərə çoxu kolanlardılar. Ha, getmişdim öz kolanlarımla da görüşmək ki, belə şey olar. Və gəzirdim bütün. Şəhid dəfnlərində, şəhid yaslarında, hamısında. Özdə heç vaxta, o demək çirkinlik sayılır, heç vaxta qazi və şəhid evinə əliboş getməmişəm. Ömrümdə getmərəm. Aqlam, sizə son sualı vermək istəyirəm. Aqil Abbas özü-özünə hansı sual verərdi və cavabı nə olardı? Yox, özüm-özümə o qədər sual verirəm ki, niyə bunu eləmsən, niyə bunu eləmsən? Və cavab da verən yoxdur, çünki eləmişəm, gedirəm, nə cavab verəcəm? Yəni, özümə elə bir sual verə bilmərəm. Bir də məndən soruşdular ki, Aqil Abbas, hansı Aqil Abbas? Dedim mən, gənc, mən ilk dəfə siqaret 35 yaşında çəkmişəm. İlk dəfə də şərab dilimə, pivəsindən tutmuş alkohol 30 yaşımdadır, 29-30 yaşım vardı. Dedim, şərab içməyən, siqaret çəkməyən Aqil Abbas üçün darıxıram. Həmişə darıxıram ki, o çox təmiz idi. Heç bir çit götürə bilməzdi. Amma cəmiyyət elədi ki, müəyyən şeylər istədiyin kimi alınmır. Ağabey mən, vaxt elədiyiniz üçün, suallarımızı cavablandığınız üçün sizə dərin təşəkkürümüzü bildiririk. Çox sağ olun. Mən də sizə təşəkkür edirəm və uğurlar arzulayıram. Yeni yaranmışsınız, amma artıq oturuşmuşsunuz. Artıq yəni cəmiyyətdə öz sözünüzü deyə bilirsiniz və cəmiyyət də sizi səmimi qəbul edir. Bilirsiniz, əsas odur ki, qəbul olunmasan, səmimi qəbul olunmasan. Və çox ciddi bir işlə məşğulsunuz və ağıllı şəkildə məşğulsunuz. Yəni, sensasiya dalınca qaçmırsınız, nə bilim, xəbər başlığı dalınca qaçmırsınız, bundan IP yığın, ciddi bir işlə məşğulsunuz. Ona görə də mən sizə uğurlar alayım. Təşəkkür edirəm, çox sağ olun.